Qeyd elədi, dövlətləri birləşdirən iqtisadi və digər maraqlar var. Amma Türk dövlətlərinin təşkilatlarının birləşdirən əsas mühüm məqamı cənab prezidentdir. Bizim soy kökümüz eynidir. Biz yeni bir məfhum gətirmirik. Biz eyni soy köklü, eyni millət mənsub bir dövlətlər, müxtəlif dövlətlərik. Və bunun da əsası buna bağlanır ki, Azərbaycan, ingilis dilində isə without Azərbaycan Türk dövlətləri yoxdur. Yəni Türk dövlətləri təşkilatı dedikdə biz həm bu 5 Yəni dövləti Azərbaycansız. mümkün deyil. Yəni bu 5 dövlət varsa və Türkiyədə varsa, Türk dövlətləri təşkilatına Azərbaycansız bu mümkün deyil. Və Azərbaycan hansı Azərbaycandır? Bax, biz bunu təqdimat verməliyik. Nə üçün bu gün biz ora lazımıq? 2017-ci ildə yaradılan həmin bu təşkilatın əsas altyapısında bu dövlətlərin hegemonçuluq, sizin qeyd etdiyiniz dünyanı bölüşdürən ölkələrsiz bir mərkəz yaratmağa çalışdı. Amma inkişaf dərəcəsi nə qədər güclüydü? Bu mənim ifadəmdir və şəxsi məsuliyyət daşıyıram. 2020-ci Vətən müharibəsindən sonra Türk Dövlətləri Təşkilatının yeni, yəni daha çox sözdənsə, daha çox görüşlərdənsə praktiki əməli vərdişlər keçirdi. Bunu cənab prezident qeyd etdi. Hərbi təlimlər 2020-ci ilə qədər, 44 günlük Vətən müharibəsinə qədər qeyd edək görək, Türk Dövlətləri Təşkilatının hərbi təlimləri keçirilmişdimi? Xeyr. Qış təlimlərində, Qars'ta keçirilən təlimlərdə 18 iştirakçısı, 54 müşahidəçi var idi digər ölkələrdən. Yəni bu bağlı bir kiməsə təhdid deyildi. Sadəcə dünyada qlobal problemlərlə, antiterrorla, terrorizmlə mübarizədə bir yerdə fəaliyyətimizi göstərməliyik. Və Azərbaycan hansı töhfələri verib, onu da qeyd edim. Gəlin bir 2 il, 3 il geri baxaq. Orta Asiya ölkələrinin özünün də problemləri var idi. Öz aralarında da problemlər var idi, bağlar var idi. Qazaxıstanın özündə də baxı, daxili çaxnaşma var idi. Azərbaycanın 44 günlük Vətən müharibəsi və sonrakı dövrü bu dövlətlərin əhalisində, onun siyasi şəxslərində, onun aparıcı insanlarında bir maraq yaratdı ki, yəni Azərbaycan dövləti modelində Avropada təmsil edilmə. Baxın, 44 günlük Vətən müharibəsindən əlavə bizim bir iqtisadi bir müharibəmiz oldu. 94-cü ildə əsrin kontraktı. Bu Orta Asiya ölkələri sərbəst şəkildə Avropaya enerji emal edə bilərdimi? Bunu Azərbaycan model şəklində qoydu və post-sovet dövlətlərinin içində ilk olaraq sərbəst şəkildə müqavilə imzaladı. Və cənab prezident bunu uğurla inkişaf etdirdi. Hər kəsin qazı ola bilər, hər kəsin nefti ola bilər. Bunu Avropaya daşıyıb çıxardıb gözəl şəkildə kim təqdim etdi? Cənab prezidentin apardığı Avropaya enerji dəhlizi artıq Şərqi Avropanı Azərbaycana və Orta Asiya maraq doğru yaradı. Və qeyd etmək istəyirəm ki, bizim oponentlərin çıxışı şərqdən qərbə baxış idi. İndi qərbdən şərqə baxaq. Qərbdən şərqə baxaq. Avropa və Amerika kimi hegemon dövlətlərin Orta Asiya baxışı zamanı Azərbaycanın üzərindən keçmədən baxışları yoxdur. O dövlətlərin də təması Azərbaycan üzərindən qurulur. Belə deyərdim ki, bu 16 səfər cənab prezident qeyd etdi ki, 2 il ərzində 16 səfər edilib Orta Asiya onun şəxs tərəfindən və bu səfərlərin hər birinin mahiyyəti var və əməkdaşlıq imzalanıb və həmin dövlət başçılarının səfəri də 2 il ərzində 15 səfərdir. Bunu sadəcə vurguladı ki, aramızda hansı təmaslar var və bütün aspektlərə bağlıdır və bu da bizə maraq doğurur və belə bir sual deyərdim, elər mən Avropa İttifaqı bir toplum yaratdı, bir birlik yaratdı, bir güc mərkəzi yaratdı özündə. Söz deyəndə Avropa İttifaqı adı ilə çıxırlar dünya arenasına. Niyə bizim Orta Asiya ölkələrinin min illik mədəniyyəti olduğu bir zamanda bir güc mərkəzi yarada bilmədilər? O model dedim, Azərbaycan modeli. Bir hamı xatırlasın mənim bu sözümü. Ya düşünsün. Qoşulmama ərişatında Azərbaycan nə qədər ölkələrə ev sahibliyi etdi. Bunu Orta Asiyada gördü, o dövlətlər də gördü, bunu Avropada gördü. Yəni bu modeli bizim ölkəmiz reallıqda yaradı, bunu cənab prezident yaradıb. Bu 44 günlük Vətən müharibəsi, bax Azərbaycan ərazi bütövlüyünün tamlaşmasının ən üst mahiyyəti Türk Dövlətlər Təşkilatının inkişafı ilə davam edir. Bu olmasaydı, bu səviyyədə bu inkişaf etməyəcək. Çünki o dövlətlərin özü-özlüyündə bir qorxu var idi ki, sən müstəqil addım ata bilmərsən, sən müstəqil siyasət yerdə bilmərsən. Biz açıq şəkildə danışaq. Hər kəs regionu bölmüşdü. Bura mənim dairəmdir, ora sənin dairəndir. Amma bugünkü masada
o dövlətlərin özü oturmuşdu. O dövlətlərə hegemonluq istəyən dövlətlərin heç bir nümayəndəsi yox idi. Bu reallığı açıq etiraf edib bu studiyada Azərbaycan dövləti və cənab prezident, Azərbaycan ordusu qələbəmiz təmin edib. Və bu praktikanı da cənab prezident həmin dövlətlərin ordularının inkişafı üçün həm təlimlərdə göstərir, həm tədrisdə göstərir. Və bunu bağlayır. Bizim soykökümüz eynidir. Bura bağlanmalı. Biz eyni millətlərik, eyni köz dilliyik, eyni dinliyik. Niyə Avropa birləşə bilir? Bizim birləşməyimiz hər kəsə gözləq olar. Bəli, Elmar müəllim, bax bu yerdə mən təklif edərdim Prezident İlham Əliyevdən daha bir iqtibasa baxaq. Elə bu beynəlxalq münasibətlərimizdəki o əməkdaşlığımız və s. məsələlərlə əlaqədardır. Buyurun. Azərbaycan və strany Centralnaya Aziya успешно сотрудничают в рамках международных организаций. В этой связи хотел бы отметить специальную программу ООН для экономик стран Центральной Азии СПЕКА. Итоги состоявшегося в ноябре прошлого года в Баку саммита, посвященного 25-летию СПЕКА, представляют важность с точки зрения практического развития нашего сотрудничества. Еще раз выражаю благодарность президентам Казахстана, Кыргызстана, Таджикистана и Узбекистана за участие в работе саммита СПЕКа в Баку. Заручившийся единогласной поддержкой международной общественности, Азербайджан в ноябре этого года примет климатическую конференцию КОП-29. В рамках председательства в КОП-29 Азербайджан готов поддержать совместные со странами Центральной Азии инициативы по решению проблем, связанных с изменением климата в нашем регионе. Я уже направил официальные пригласительные письма президентам стран Центральной Азии и буду рад нашей новой встрече в Баку в ноябре. Həmən, bu çox vacib bir məsələdir. Çünki biz baxsaq, yəni biz görərik ki, bizim dövlətlərimiz üçün xaricdə